Ermənistanın baş naziri Nikol Paşinyan sentyabrın 22-sində Los Angeles-ə səfər edərək erməni icmasının keçirdiyi mitinqdə çıxış edib. Bu münasibətlə Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq və etnik təmizləmə siyasəti barədə yerli əhalini geniş şəkildə məlumatlandırmaq üçün həmin gün Los Angeles səmalarına ingilis dilində böyük hərflərlə Qarabağ Azərbaycanındır, işğala son qoy şüarını daşıyan təyyarələr qaldırılıb. Bütün günü Los Angeles üzərində dövrə vuran şüar yerli əhali tərəfindən maraqla qarşılanıb. Bundan əlavə üzərində Qarabağ həqiqətlərini əks etdirən rəqəmsal plakatların olduğu xüsusi maşınlar gün ərzində Los Angeles'in ən müxtəlif küçələrini dolaşaraq böyük sayda şəhər sakininin Ermənistanın işğalçılıq siyasəti barədə məlumatlandırmasına səbəb olub. Qeyd edək ki, Azərbaycanın Los Angeles-dəki baş konsulu Nəsimə Ağayev səfər ərəfəsində Los Angeles şəhər və vilayət rəhbərliyinə Azərbaycana qarşı işğalçılıq siyasətini davam etdirən bir ölkənin baş nazirinin səfərinə etiraz edən məktublar göndərib. Xatırladaq ki, yarım milyona dək erməninin yaşadığı Los Angeles vilayəti Amerika Birləşmiş Ştatlarında ermənilərin ən çox yaşadığı yerdir.